Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Fazil Məmmədovun ölüm xəbəri yalan çıxdı. Azərbaycanda doğru xəbər verən azad media yoxdur. Qulu məhərəmli. Komada olan jurnalisti prezident himayəsinə götürdü. Bugün günorta saatlarında sabiq vergilər naziri Fazil Məmmədovun ölüm xəbəri yayıldı. Ancaq üstündən cəmi bir neçə dəqiqə keçməmiş Gəncə Beynəlxalq Xəstəxanası xəbəri təqdim etdi. Sən demə, xəstəxanada dünyasını dəyişən vergilər naziri yox, başqa bir vəzifəli şəxs imiş. Bir neçə saat bundan öncə keçmiş vergilər naziri Fazil Məmmədovun dünyasını dəyişməsi haqqında xəbərlər yayıldı. Xəbərə görə keçmiş nazir Gəncədəki klinikalardan birində qaraciyər sirrozuna rəhmətə getdiyi deyilirdi. Lakin Gəncə Beynəlxalq Xəstəxanası bu xəbəri təkzib edib bildirib ki, sabiq nazir ümumiyyətlə bu günlərdə Gəncə xəstəxanasında olmayıb. Stat. Dünən bizim xəstəxanada Məmmədov soyadlı vəzifəli şəxs rəhmətə gedib, lakin o Fazil Məmmədov deyil, ola bilər ki, onunla qarışıq salıblar. Statın sonu. Ailəsindən verilən məlumatlarda bildirilir ki, bu çaşqınlığa səbəb başqa bir vəzifəli şəxsin vəfat etməsidir. Belə ki, Gəncə Beynəlxalq Xəstəxanasında dünyasını dəyişən polkovnik Şükür Mehdiyevdir. Onun vəfat etməsi xəbəri xəstəxanada təlaş yaradıb və kənar müşahidəçilər həmin xəstəxanada müalicə alan Fazil Məmmədovun vəfat etdiyini düşünüblər. Beləcə xəbər ildırım sürəti ilə sosial şəbəkələrdə yayılıb. Sabiq nazirin bu günlərdə Gəncəyə getmədiyi və hazırda Bakıda evində olduğu deyilir. Tanınmış jurnalist Profesor Qulu Məhərəmli Azərbaycanda Sosial Tədqiqatlar Mərkəzinin yaradılması haqqında Prezident İlham Əliyevin fərman imzalamasını təqdir edib. Qulu Məhərəmlinin sözlərinə görə bir sıra dövlətlərdə bu missiyanı azad, müstəqil media yerinə yetirir. Azərbaycanda isə azad və müstəqil media olmadığı üçün real vəziyyətdən obyektiv nəticələr çıxarmaq mümkün olmur. Tanınmış jurnalist Profesor Qulu Məhərəmli Azərbaycanda Sosial Tədqiqatlar Mərkəzinin yaradılması haqqında Prezident İlham Əliyevin fərman imzalamasını təqdir edib. O açıqlamasında bildirib ki, Azərbaycanda Sosial Tədqiqatlar Mərkəzinin olması əhəmiyyətli məsələdir. Çünki bu cür mərkəzlər bir çox dövlətlərdə var. Bunlar bəzən ictimai əsaslarla yaradılır. Cəmiyyətdə gedən proseslərdən doğru dürüst xəbər tutmaq üçün hakimiyyət və dövlət qurumlarında obyektiv araşdırmalar olmalıdır ki, dəqiq qərar çıxarmağa kömək edə bilsin. Qulu Məhərəmlinin sözlərinə görə bir sıra dövlətlərdə bu missiyanı azad müstəqil media yerinə yetirir. Azərbaycanda isə azad və müstəqil media olmadığı üçün real vəziyyətdən obyektiv nəticələr çıxartmaq mümkün olmur. O bildirib ki, bizdə müxalifət mediası hər şeyin çox pis olduğunu, iqtidar mediası isə hər şeyin lap yaxşı olduğunu deyir. Əlbəttə ki, bunların ikisi də doğru deyil. Nəticədə isə real vəziyyət dəqiq təhlil oluna bilmir. Professor deyib ki, müstəqil hər şeyin yaxşı olduğunu deyən media ölkə başçısını aldadır. Fevralın 5-də Azərbaycanda baş verən zəlzələdə evlərə ziyan görən ailələrə yaxın günlərdə sığorta ödənişləri verilməsinə başlanacaq. Hər sığorta halı üzrə minimum ödəniş 1000-1500 manat, maksimum ödəniş isə 30.000 manat təşkil edəcək. Fevralın 5-də Azərbaycanda baş verən zəlzələdə evləri ziyan görən ailələrə yaxın günlərdə sığorta ödənişlərinin verilməsinə başlanılacaq. Bunu Sığorta Açıq Səhmdar Cəmiyyətindən bildiriblər. Şirkətdən deyiblər ki, hazırda quruma 70-ə yaxın müraciət edilib. Şirkətdən onu da bildiriblər ki, müraciətləri operativ cavablandırmaqdan ötürü qərargah yaradılıb. Hazırda dəyən ziyanın məbləği müəyyən edilir. Gələn həftədən isə sığorta ödənişlərinin verilməsinə başlanılacaq. Sığorta Açıq Səhmdar Cəmiyyətindən onu da bildiriblər ki, hər sığorta halı üzrə minimum ödəniş 1000-1500 manat, maksimum məbləğ isə 30.000 manat təşkil edəcək. Xatırladaq ki, Prezident İlham Əliyev fevralın 6-sında təbii fəlakətin nəticələrinin aradan qaldırılması tədbirləri haqqında sərəncam imzalamışdı. Xorvatiya parlamenti maraqlı bir qanun qəbul edib. Belə ki, deputatlar şəxsi avtomobildən istifadə hüququna məhrum olacaqlar. Bunun əvəzində deputatlara avtobus, tramvay və metrolardan pulsuz istifadə hüququ veriləcək. Bəs belə bir hal Azərbaycanda olsaydı, necə olardı? Sürətdən izləyək. Xorvatiya parlamenti dövlət xidməti haqqında qanuna əlavələri təsdiq edib. Əlavələr qüvvəyə mindikdən sonra deputatlar şəxsi avtomobildən istifadə hüququndan məhrum olacaq. Bunun əvəzində deputatlara avtobus, tramvay və metrolardan pulsuz istifadə hüququ veriləcək. Maraqlıdır, bu qanun ölkəmizdə qəbul edilsə, millət vəkilləri münasibəti necə olar?
Məsələ ilə bağlı danışan millət vəkili Aydın Mirzəzadə bildirib ki, Azərbaycanda da belə bir qanun qəbul edilsə, birinci qoşulanlardan olar. Bunu özü üçün hər hansı bir məhdudiyyət hesab etməyə millət vəkili düşünür ki, bu qanun heç də millət vəkilləri və cəmiyyəti yaxınlaşdırmağa xidmət edən yeganə vasitə deyil. Millət vəkili Aygül Abbas isə bu qanunun qəbulunun doğru olmadığını bildirib. O deyib ki, Azərbaycanın qanunvericiliyində millət vəkillərinin ictimai nəqliyyatdan pulsuz istifadə etməsini təmin edən maddə var. Amma insanlara nəyisə qadağan etmək heç də demokratiyanın göstəricisi deyil. Şəxsi maşından istifadədən məhrum edilməsi insanın şəxsi azadlığına, həyatına müdaxilədir. Deputat Elman Nəsirov da belə qərarın qəbul edilməsini müsbət qarşılamayanlardandır. Onun bildirdiyinə görə, Xorvatiya ümumiyyətlə dünya miqyasında nümunə, model ola biləcək dövlət deyil. Ukraynada prezidentliyə rekord sayda namizəd qeydə alınıb. Ukraynanın Mərkəzi Seçki Komissiyası indiyədək prezidentliyə 44 nəfərin namizədliyini qeydə alıb. Reuters-un məlumatına görə, indiki prezident Petro Poroshenko, keçmiş başnazir Yuliya Timoshenko və aktyor Vladimir Zelenski seçkidə əsas liderlər hesab olunurlar. Seçki kampaniyası 2018-ci il dekabrın 31-də başlayıb. Namizədlərin qeydə alınması prosesi fevralın 3-də başa çatıb. Yerli seçki qanuna görə namizədlər mübarizədən martın 7-sinə dək çəkilə bilərlər. Seçkilərin birinci mərhələsi martın 31-də keçiriləcək. İlkin nəticələr aprelin 10-da bəlli olacaq. İnsulin səbəbindən koma vəziyyətinə düşən Oxu Məni qəzetinin baş redaktoru jurnalist Natiq Qocamanın xanımı onun xəstəliyi ilə bağlı prezidentdən yardım istəyib. Prezidentin cavabı isə özünü çox gözlətmədi. Məlum olduğu kimi, jurnalist Natiq Qocaman 1 fevral tarixindən insulit səbəbindən koma vəziyyətinə düşüb və hazırda mərkəzi klinik xəstəxanada müşahidə altındadır. Jurnalistin xanımı Könül Qocaman həyat yoldaşının müalicəsinə dəstək üçün ölkə prezidentinə müraciət edib. Qısa müddət ərzində onun müraciətinə cavab verilib. Prezident İlham Əliyevin ictimai-siyasi məsələlər üzrə köməkçisi Administrasiyanın şöbə müdürü Əli Həsənov bildirib ki, prezidentin tapşırığı ilə komada olan jurnalistin müalicəsi ilə maraqlanıb. Xəstəxananın baş həkimi ilə bilavasitə söhbət edib və vəziyyət haqqında tam informasiya alıb. O bildirib ki, məlumat daxil olan kimi hazırda onun yerləşdiyi mərkəzi klinik xəstəxananın rəhbərliyi ilə əlaqə saxlayıb. Həkimlərin rəyinə görə hazırda Natiq Qocayevi bir yerdən başqa yerə köçürmək, aparatdan ayrı parası aparmaq mümkün deyil. Həkimlər əlindən gələni edir və müalicə nəzarətdə saxlanılır. Sonrakı müddətdə stabilləşmə baş verəndən sonra lazım gələrsə xaricdə müalicəsi davam etdiriləcək. Şirvan şəhərində İsmət Qayıbov 62 ünvanında bir ev yanaraq külə dönüb. Şirvan şəhərində güclü yanğın hadisəsi baş verib. Yanğın İsmət Qayıbov küçəsi ev 62 ünvanında baş verib. Yanğın nəticəsində ev tamamilə yanaraq külə dönüb. Ev sahibinin xanımı sözlərinə görə yanğın söndürənlər hadisə yerinə gecikib. Ona görə də alov bütün evi cəngin alıb. Ev sahibinin özü isə yanıq xəsarətləri alıb və reanimasiya şöbəsinə yerləşdirilib. Bu günləri qaz kəsilmişdi. Biz də qaz gəlmədiyinə görə uzanmışdır yoldaşımdan, bir də gördüm ki, uşaq qışqırıb ki, divan yanır. Hələ durduq ayağa, gördük ki, divan yanır. Qaçdım su gətirməyə ki, divandır da, görə nə var ki, o söndürərim. Ucə ikinci dəfə qaydanda gördüm ki, ucə tüsüb gibi hər yeri. Yoldaşım qaçdı, gördüm ki, yoldaşımdan səs gəlmədi. Elə bildim ki, öldü də, qalır, yandı. Ona görə də o tərəfdən pəncərədən qaçırmış. Uşaqlar qışqıra-qışqıra qaçdılar, evi söndürə bilmədi. Gec gəlib də. Gec gəlib. Vaxtında gəlmir. Vaxtında gəlsəydilər, belə də olmaz. Belə də yanmazlar. Belə də zülümə düşməzdilər də. Heç nə çıxarda bilmədi. Heç nə yoxdur. Heç. Gir içəri. Nəyi var? Hamısı qaldı içəridə. Nəyi var? Yedi var. Hər şey. Qaldı içəridə. Qaldı. İki də uşaqla qaldı içəridə. Bir şikəst qaldı. Bir də şikəst qaldı. Yaman gündə. Evdəki qırılıb batırlar üçündə. Evin ümumi sahəsi yanıb da? Hamısı, hər şey. Hamısı. Evdə bir dənə çöp qaldı. Hamısı. Oraya zəng elirlər, skor gəlsin, yanana aparsın. Hanına gəlməyib, boyun maşına aparıb. Yoldaş olur. Bir reanimasiyadadır. Reanimasiyadadır. Reanimasiyadadır, yanıb bütün. Üçüncü dərəcə, bəlkə də dördüncü dərəcə. Hatı çox, ikinci dərəcə.
İçi təmiz çıxır nədənsə. Şirvanda. Mən onu torpağa silmişəm, çoxdan. Bax belə, bugünlük, bu saatlıq və bu həftəlik bizdən bu qədər.